Nə üçün Bibliya kitabının istəyən adamı döyürlər? Əgər bu Bibliya, necə deyirlər, Azərbaycanda qadağandırsa, niyə onu siz orada DTX-da saxlayırsınız o kitabı? Bu sözləri həbsdə olan ictimai fəal Bəhruz Səmədovun nənəsi Zibeydə Osmanova Amerikanın səsinə verdiyi müsahibəsində bildirib. Səmədovun nənəsi deyir ki, sentyabrın 27-si Bəhruz onunla telefonla danışarkən bir ay öncə Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən fiziki təzyiqə məruz qaldığını deyib. Fəalın döyülməyinə səbəb oxumaq üçün Bibliya kitabı istəməsi olub. Bunlar deyir, məni deyir, elə dövdülər deyir, nənə deyir. Bütün bədənim deyir, göyərti sinyak içində, qırmızı-qırmızı ləkələr deyir. Güclən deyir, nəfəs alırdım. Mən deyir, bunlardan soruşdum ki, günahım nədir? Niyə sən bizdən Bibliya kitabını istəyirsən? İndi xanım, mən bir sual verirəm. Sonra deyir, həkim də çağırdılar deyir, güya. Həkim gəldi deyir, özə nəfəs ala bilmirdim. Həkim də deyir, baxdı deyir, ora, bura deyir, belə deyir, uzandırdı deyir məni yerə. Ha, dedi ki, deyir, heç nə yoxdur, heç nə olan deyil. Həkim də belə, necə deyərlər, rus demişkən, bezradlicni, bıraxdı bunu, getdi. Deyir, nənə, ben bu dəhşəti yaşadım, deyir, amma deyir, sənə demək istəmədim. Bilirəm ki, deyir, sənin təzyiqin var, bilirəm ki, bir təhər olacaqsan. Heç olmasa, deyir, aradan indi bir ay keçib, deyir, mən bu hadisəni sənə danışıram. İnsan hüquqları üzrə müvəkkil Ombudsmanın mətbuat xidmətindən Amerikanın səsinə bildirilib ki, bazar ertəsi məsələ araşdırılıb, məlumat veriləcək. Məsələ ilə bağlı Dövlət Təhlükəsizlik Xidmətindən isə mövqe almaq mümkün olmayıb. Bəhruz Səmədov Çexiyanın Karlov Universitetinin siyasi elm bölməsinin doktorantura tələbəsidir. Zibeydə Osmanovanın sözlərinə görə, Bəhruz Çexiyədə olan tələbə yoldaşlarına məktub yazmaq istəsə də buna icazə verilməyib. Səmədov Azərbaycan hakimiyyəti ilə bağlı tənqidi yazıları və Qarabağ münaqişəsində əsasən sülhpərvər mövqeyi ilə tanınır. Mikayan Müslümü də 29 yaşında dilərəmişdilər. Avqustun 21-də Bəhruz Səmədov hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən saxlanılıb, yaşadığı evdə axtarış aparılıb. Avqustun 23-də isə gənc tədqiqatçı barəsində 4 aylıq həbs qətimkan tədbiri seçilib. Ona cinayət məcəlləsinin dövlətə xəyanət maddəsi ilə cinayət işi açılıb. Bəyən sülh istəyən adam günahkardır. Bu dövlətə xəyanət adlanır.